Salam gözəl Hüseyin TV izləyicilərim. Mən Maksud Mahmudov, həmişəki kimi sizin qarşınızdayım. Mən bu günləri bir şeyə toxunmaq istəyirəm. Yəqin ki, məndən razı olacaqsınız. Mən həmişə bu, YouTube'da çıxışlarım olanda bu məmur özbaşınalığı, bu nazirlərin, güc strukturların, məmurları pastiyanı döşüyürəm. Bəli, bu şey daha onlarda hamısından danışmışıq. Biz bilirik ki, onların bir 90% şərəfsiz bəqeyrət binamusdurlar. 90%. 10%-ləri Hikmət Hacıyev kimi qardaşlarımız çoxdur, işlərində var. 10% var. Amma mən bu günləri elə bir şeyə toxunacağım ki, bu bizim yaşayış həyatımıza çox rastımıza gəlib. Doğrudan da son ikinci Qarabağ döyüşlərindən sonra YouTube'da çox görürük ki, bu döyüşə gedənlərin paşdı 99.99 hamısı kasıblardır. Kasıb təbəqənin ailələrinin balalarıdır. Yaralılar, şəhidlər hamısı da. Evlərinə baxırsan, doğrudan da belə adamın ürəyi ağrıyır da. Sağ olsun yenə bəzi iş adamları, bəzi Rusiyada yaşayan qardaşlar yenə köməklər. Hələ ki indi müharibə dövrü tam qurtarmır deyə Azərbaycan prezident administrasiyasından dəstək yoxdur. Ancaq bu yaralılara başları qaçışıb indi gör neçə ildir bu şərəfsiz ermənilərin əsarətində olub bizim bu torpaq 27 il oranı indi mina təmizləmək zad baş qatışıb. Bax, inşallah oraları qutarandan sonra bizim yaralılara, şəhidlərin ailəsə vuruşanlara hamıya kömək edəcəklər. Mən üzümü tuturam, deyəcəm bizələr ki, Maksud yenə başladı. Mən demə, o qıda öyləm, mən həqiqəti deyirəm. Ay mənim hacı qardaşlarım. Yaxşılarından uzaq. Qurban olaram getdiyimiz Məkkəyə. Mot düşüb. Gör biz bu hacı sözünü necə qurban olum. Ay Allah, keç günahımdan. Yüngül eləmişik ki, hacıya aid müğənilər klip çəkirlər. Məndən QVN-də hacdan danışırlar. Bu şəhərdə hacdan danışırlar. Bu bilirsiniz nədən irəli gəldi. Daş düşsün bu Allah şükürün adına qurbanın başına. Kimi gəldi göndərdi həcə? Bunlar da gələndən sonra hərəsi bir şov biznesinin müğəndisini saxladı. Pulu bıraxdılar bu şov biznesin pastel artistlərinə. Yaxşılarından uzaq, yaxşılarınıza qurban olun. Mən də həcəyəm. 96-cı il. Ay hacı qardaşlarım. Baxırsan ki, çıxıb İkinci Qarabağ döyüşlərindən deyir, ürəyimdə qərpə qalıb, dünənləri olan deyirdi. Elə pis evləri var bir çoxlarının. Uçuq, uçuq. Tövlü oxşayır. Təhbir sayəsində deyirəm, üzr istəyirəm. Siz bu şov biznesə pul bıraxınca, bu hacılar, yenə deyirəm yaxşılarınınsa, baxın bir olaraq köməkliyində imkanlardan söhbət gedir. Maskon verməğına, Suma, Laçına, Gəncliyə, mən zərgər sistemindən biraz çox başım çıxır. Girmək olmur, o kuşa, hacı, ay hacı, ay hacı. Allah nə oldu? Prostoy adamın ki, defisit olub, hamısı hacıdır. Bir-birinizə qışqırırsınız zərgərlər. Danışanda inanıram, bilirəm də, çəkidə də vurursunuz, qaşda da vurursunuz, hər şeydə vurursunuz. Gəlin bu kasıblara kömək edin də. Məni tanıyan zərgər hacılar, şəxsən sizə deyirəm. Ad bat deməyəsəm, niyə kömək eləmirsiniz? Hamınız bir dənə şortunu saxlayırsınız. Yaxşılarından uzaq, yaxşı hacıların qurban olaram onlardan uzaq. Bilirsən bu niyə belə irəldi? Allah şükürüz, şeyximiz, Qafqaz Müsəlmanlar İdarəsinin, Zaqafqayca Qafqaz Müsəlmanlar İdarəsi şeyxi, brilantı saxlayandan sonra siz hacılar, Yenə deyirəm, yaxşılarından uzaq, neynəməlisiniz? Siz də şov biznesi saxlamalısınız da. Mot düşüb, o deyir ki, bunu mənə hacı aldı. Hacı filan kəsə deyin, hacı filan kəs hacı. Ayıbdır. Çox ayıbdır. Biz, mən də içində olmaqla, bəlkə də mən şək eləmirəm. Deyərdim, çoxlarımız, mən də içində olmaqla, hələn biz o hacı adına layiq döyülük. Adımız hacıdır. Kəş əməllərimiz hac əməlləri olaydı. Bax, bunu deyirəm. Bir açın ikinci Qarabağ döyüşlərində bu yaralıların
bu evləri pis olanların evlərinə baxın. Mən də içində olmanın, mənim hacı qardaşlarım. Lazım deyil bu show biznesin mütrüflərin manistarı kimi düşüb kamera ilə çəkib onlara kömək eləmək. Bax, biz onlara kömək eləsək, biz o yaralıların əməliyyatlarına kömək eləsək, o şəhidlərin ailələrinə kömək eləsək, o vuruşanların imkansızlara kömək eləsək. İnanın ki, elə verin ki, bir dəfə gedib həci talaf eləyib, ziyarət eləyib gəlmiş kimi varıq. Mənim danışığımı təqqir qəbul eləməyin. Yaxşı hacılar, əsil doğrudan da belə bu bütün hər bir şeyi rəayət edən hazlar bunlar saatdir sizlərin qabağında baş əyirəm. Hansı ki hazlar var saxlayırlar bu adam uşqaları. Bax onlar saatdir. Sağ olun əzizləyicilər.